videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Zengezur dəhlizinin açılmasına mane törədən qüvvələr təkcə Ermənistanın daxilində deyil. Təbii ki, biz burada Ermənistanın başnaziri Nikol Paşinyanın da ikili, üçlü oyunlarını müşahidə edirik. Bunu publikaza açıqlamasında Milli Məclisin deputatı Nəsib Məhəməliyev deyib. Millət vəkilinin fikrincə, səmimi etiraf etmək lazımdır ki, bu dəhlizin açılmasına ən böyük mane yaradanlardan biri də İrandır. Stat. Yəni, müharibə qurtarandan dərhal sonra İran Azərbaycanla sərhəddə 100 minlik ordu yığdı. Orada xüsusi hərbi təlimlər keçirdi. Bu, əvvəllər heç vaxt müşahidə olunmayan bir hal idi. Son zamanlar onların ali dini liderləri səviyyəsində bildirildi ki, Ermənistanın sərhədlərinin dəyişdirilməsi bizim üçün qırmızı xətti. Bu ifadələr Türkiyə, Rusiya və İran dövlət başçılarının iştirakı ilə gerçəkləşən Tehran samitində söylənilmişdi. İlahiyatçılar, din xadimləri müharibə ritorikalarından uzaq olmalıdırlar. Eyni zamanda Ermənistanın daxilində də kifayət qədər qüvvələr var ki, Zəngəzur dəhlizinin açılmasında elə Gecədə Azərbaycanla sülh müqaviləsinin imzalanmasında qətiyyən maraqlı görünmürlər. Onlar hələ də köhnə eyforiyadan ayrılmayıblar. Hələ də müharibə ritorikasından danışırlar. Belə olan halda təbii ki, təxribatlara yol açılır. Nəsib Məhəməliyev düşünür ki, həmin təxribatlar müəyyən xarici qüvvələr tərəfindən də dəstəklənir. Belə bir təəssürat formalaşır ki, Rusiya-Ukrayna müharibəsi fonunda digər lokal münaqişələrin olması zərurəti meydana çıxır. Prosesi tam açıqlamaq istəmirəm, amma beynəlxalq münasibətlər sistemində bu cür praktikalardan istifadə olunub. İctimai rəyi başqa istiqamətə yönətmək üçün böyük qüvvələrə arada gərginlik ocaqları sərf edir. Bu baxımdan Ermənistanın öhdəliklərindən boyun qaçırması və mütəmadi olaraq təxribatlara əl atması yuxarıda sadaladıqlarına söykənə bilər. Ekspert hesab edir ki, bu amil ələxsus Cənubi Qafqaz və Yaxın Şərq regionunda öz təsir imkanlarını saxlamaq istəyən qlobal güclərin marağında deyil. Stat. Bunu tam açıqlığı ilə söyləmək lazımdır. Ona görə də, əgər Avropa Birliyi özünün başlatdığı nizamlanma prosesində prinsipial mövqe sərgiləsə, Ermənistanı öz üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməyə məcbur etsə, kommunikasiyalar açıla bilər. Hətta bu halda iqtisadi əməkdaşlığın başlaması da mümkündür. Bunun üçün Avropa İttifaqının kifayət qədər imkanları var. Belə olan halda kommunikasiyalar açılacaq, əməkdaşlıq başlayacaq. Qarabağın dağlıq hissəsindən erməni terrorçu dəstələri çıxarılacaq, amma böyük sülh müqaviləsinin imzalanması ilə bağlı nikbin deyiləm. Bunun üçün bütün tərəflərin, həm daxili, həm də xarici qüvvələrin istəyi lazımdır. Onlarda bu istək hələlik görünmür. Ona görə də hücum diplomatiyamızı davam etdirməliyik. Bu cür diplomatik addımlarımızı daha da gücləndirməliyik. Ermənistan artıq dalana dirənib, indi divarda qurtarır. Əgər beynəlxalq birliyin bir qədər təzyiqləri olarsa, o zaman müəyyən müsbət nəticələr əldə etmək mümkündür. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.